Mənəvi dəyərlər. Qeybət. Bir adam müdrik qocanın yanına gəlib deyir. Filankəs sənin haqqında pis sözlər dedi. Nə vaxt? Bugün. Harada? Öz evində. Sən onun evində nə edirdin? Ziyafət verirdi. Mən də dəvət etmişdi. Nə yedin? 8 növ yemək var idi. Hamısından yedim. Qoca deyir. 8 növ yeməyi qarnına sığışdırmışam. Bu bir sözü niyə qarnında saxlaya bilmədin? Akif Mehmet.